Heydər Əliyev fondunda ali qonaqları Prezident İlham Əliyev və Azərbaycanın birinci xanımı Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevə qarşıladılar. Azərbaycan prezidenti İlham Əliyev, Xorvatiya prezidenti İva Yosipoviç və xanımı Tatiana Yosipoviçə Heydər Əliyev fondunun vəzifələri, həyata keçirdiyi layihələr haqqında danışdı. Bildirildi ki, fondun məqsədi görkəmli siyasi xadim Heydər Əliyevin zəngin irsini öyrənmək və təbliğ etməkdən, Azərbaycanın sosial-iqtisadi, mədəni tərəqqisinə yönələn geniş miqyaslı fəaliyyəti barədə gələcək nəsillərdə xarici qonaqlarda əyani təsəvvür yaratmaq, Azərbaycan mədəniyyəti və tarixinin geniş təbliği ilə əlaqədar aparılan işlərə kömək göstərməkdən ibarətdir. Fond həm də geniş miqyaslı layihələr həyata keçirir. Görkəmli siyasi xadimin arzularının reallaşmasına öz töhfəsini verir. Qonaqlar ümumili liderin həyat və fəaliyyətini əks etdirən sənət və foto şəkillərə böyük maraqla baxdılar. Onların diqqətinə çatdırıldı ki, Ulu Öndərin səyləri nəticəsində ölkəmizin ictimai-siyasi, sosial-iqtisadi, elmi-mədəni həyatında ciddi dönüş mərhələsinin başlanğıcı qoyulub. Ölkə hüdudlarında siyasi sabitliyin və davamlı quruculuq işlərinin təmin edilməsi ilə ümumili lider beynəlxalq aləmin, dünya ictimaiyyətinin marağının Azərbaycana yönəlməsinə nail olub. İva Yosipoviç və Tatiana Yosipoviç Heydər Əliyev fondunun xatirə kitabına ürək sözlərini yazdılar. Fondun prezidenti Mehriban Əliyeva Xorvatiya prezidentinə xatirə hədiyyəsi təqdim etdi. Qonaqlar Heydər Əliyev fondunun fəaliyyətindən bəhs edən filmə baxdılar. Xorvatiya prezidenti və xanımı fondla tanışlıqdan zəngin təəssüratla ayrıldıqlarını bildirdilər.